öz həyatım barədə təhlükəs etdiyimdə bu barədə İslam ayətə səs göndərmək qərar almışam. Hər an təhlükə altındayam. Bugün olmasa da sabah, sabah olmasa da 5 gün sonra, 5 gün sonra olmasa 5 ay sonra, nə vaxtsa məni öldürəcəklərini şübhə etmirəm. Son 5 ayda olduğum həbsxanalarda rəhbərlər tərəfindən 5 dəfə ağır şəkildə döyülüb işgəncələrə məruz qalmışam. Əllərim arxdan qan dallanıb, yeri yıxılıb döyülmüşəm, qollarım dəmir koykaya bağlanılıb, işgəncələrlə döyülmüşəm. Şikayət etmək üçün acil aksiyasına başlamışam fevral ayında. 11 gün sus acil aksiyası etmişəm. Çox çətinliklə şikayəti lazım olan ünvanlara və şəxslərə göndərsəm də baş verən cinayətlər hallarını etinasla yanaşıblar. Vicdanlı dövlət işçilərinə, haqqı bilib qoruyanlara, cəmiyyətin tanımış siyasət adamlarına, özlərini müstəqil bilən bütün hüquq müdafiçilərinə, ombudsmana bu məsələləri biganə qalmaması üçün müraciət edirik. Əsas istədiyim budur ki, bunu biləsiniz ki, əgər mən ölsəm, ifa keçirsəm, ya beynimə qan sızsa, səbəbkarlar olduğum yerin həbsxana rəhbərlər rəisləri və penitensiya xidmətində rəhbərlərdir ki, sifarişi bu cür zərədirlər. Ölümdən qorxmuram, sadəcə olar ki, mən öləndən sonra cinayətin gizlədilməsindən narahatam.